Azərbaycan müğənnisi, hər kəsin sevimlisi, Azərbaycanın rəsulxanı, xalq artisti Zülfiyyə Xanbabayeva kimdir? Azərbaycanın müasir estrada qurucularından biri. Xəbəri keçməmişdən öncə kanalımıza abunə olmağa və videonu bəyənməyə unutmayın. İndi isə keçək məlumata. Zülfiyyə Güloğlan qızı Xanbabayeva 1967-ci il 16 oktyabr tarixində Bakı şəhərində anadan olmuşdur. 161 nömrəli məktəbi bitirdikdən sonra 85-ci ildə İncə Sənət İnstitutunun Teatr Rejissoru fakültəsinə daxil olur. 1988-ci ildə Bakı Payızı 88 müsabiqəsinə iştirak edərək finala çıxıb. 94-cü ildə Zülfiyyə Xanbabayeva Vaqif Qarazadənin Aypara qrupunda çıxış etməyə başlayır. Qrupdan ayrıldıqdan bir müddət sonra solo karyerasına başlamışdır. 2008-ci ildə Azərbaycanın xalq qarşısı adına layiq görülmüşdür. Ailəlidir, bir qız övladı vardır. O 13 yanvar 2012-ci ildə Yeni Azərbaycan Partiyasına üz qəbul edilmişdir.